Gecən seyir. Yəqin ki, çoxlarınız gördünüz. Mən bir neçə saat bundan əvvəl efirdə oldum. Lakin sonralar bir sıra internet televiziyaların verilişinə baxandan sonra yenidən qərara aldım ki, mən efirə çıxım. Niyə bu qərara gəldim mən? Bildiyiniz kimi həmişə məni maraqlandırıb, narahat edib Qarabağ məsələsi. Milyon yarım məcburi köçkünlərin evlərinə qayıtması məsələsi. Hər hansı bir ölkə daxilimizdə, öz daxilimizdə, hər hansı bir belə deyək də ictimai sabitlik, siyasi sabitlik gərginləşəcəyi momentdə ermənilərin və Rusiyanın nələr edəcəyi, əgər edərlərsə, belə halda Azərbaycan hansı tədbirləri görəcəyini, həmişə bax bu sadaladığım hallar məni narahat edib və bugün Qənimət Zahid öz efirində məhz bax həmin sualı Azərbaycan Xalq Cəbhəsi Partiyasının sədri, Milli Şuranın üzvü Əli Kəlimliyə verdi və Əli Kəlimli onu cavablandırdı. Mən bax o sualın özünə və cavabına deməli rast gəldim və dərhal istədim ki, çıxım efirə. Təbii ki, mənim hər hansı bir siyasi müxalifət təşkilatın istər Xalq Hərəkatı, istər Qarabağ Komitəsi, istər Milli Şura bunların atacağı addımlara mane olma fikrim yoxdur. Yenə də həmişəki kimi məni narahat eləyən məsələlərə cavab tapmaq hüququm var. Buyuraq, dinləyək. Sual necə oldu? Və cavabı Əli Kəlminin necə oldu? Əvvəlcə Əli Kəlminə vermiş sualı dinləyək, ondan sonra isə cavaba baxaq. Və ola bilər ki, yekunda mənim də özümün sizlərə bir neçə sualım olsun. Siyasi qüvvələr, müxalifətçi siyasi qüvvələr Azərbaycanda hakimiyyətə gəlsələr, bu o deməkdir ki, Qarabağda dərhal hərbi əməliyyatlar başlayacaq. Xeyr, Qənimət bəy, bunu dərhal vurğulamaq istəyirəm. Biz əlbəttə ki, Qarabağı, Azərbaycanın hər qarış torpağını sevən qüvvələrik. Bizim sıralarımızdan nə qədər şəhid edilib, nə qədər qazilər olub. Bizim əksəriyyətimiz o döyüşdən keçmiş insanları, xalq hakimiyyəti qurulacaqsa, tam məsuliyyətlə deyirəm ki, xalq hakimiyyətində təmsil olunan xeyli Qarabağ qazisi olacaq. O, oddan oddan keçmiş insanlar olacaq. O torpaqlar bizim üçün müqəddəsdir. Amma biz Azərbaycanın maraqlarını əsas götürərək düşünülmüş siyasət aparacaq. Bəzi məsələləri çox açıq şəkildə ifadə eləmək istəyirəm. Baxın, uğurlu müharibə aparmaq imkanları 90-cı illərdə Heydər Əliyevin hakimiyyətə gəlməsi ilə xeyli dərəcədə əlimizdən çıxdı. Bax, o 33 batalyonun tərhiz olunması, o zaman bir neçə batalyon belə, bir neçə polk belə döyüşün taleyini həll edirdi. Onsuz da savaş vardı, biz Vəngər üstündə idik, bizim artilleriya Xan kəndini vururdu birbaşa, biz Laçın dəhlizini bağlama vərəfəsində idik və belə bir vəziyyətdə əlbəttə ki, hərbi cəhətdən biz bu prosesi həll edə bilərdik ki, bu məqamda Heydər Əliyevin hakimiyyətə gəlməsi ilə bütün o döyüşən hissələr tərksilah olundu. Ondan sonra qeyri-peşəkarcasına aparılan hücum əməliyyatları ilə böyük itki verildi Azərbaycan ordusuna və sonra da məcburi atəşkəs. Yəni, birinci mərhələdə ki, o gözəl fürsət hərbi yolla, hələ ki, çox böyük ordular qurulmamışdı. Hələ ki, savaşlardan itkilər minlərlə ölçülürdü, 10 minlərlə yox. Məsələn, biz bütün il ərzində gedən savaş nəticəsində Xalq Cəbhəsi hakimiyyəti zamanı 3900 nəfər şəhid verilmişdi, amma hər savaş var idi. O zamanlarda
Çox təəssüf ki, Heydər Əliyevin hakimiyyətə gəlişi ilə bu fürsət itirildi. Sonra belə bir fürsət yarandı. 2016-cı ilin aprel döyüşlərində o zaman da İlham Əliyev bu fürsəti itirdi. İndi açılı, iri miqyaslı hal-hazırda hərbi əməliyyatlar məqsəd uyğun deyil. Bu nasıl demək lazım? Niyə görə məqsəd uyğun deyil? Yaxşı, biz bütün günü burada danışmırıq ki, Azərbaycan hakimiyyəti Azərbaycan ordusuna yararsız silah alıb, onun hesabına Rusiyanın silah satan şirkətindən atqat alır. Bunu danışmırıq biz. O yararsız silahı biz heç yoxlamamış, o cinayəti törədən adamlardan bir xəbər tutmamış. Biz o yararsız silaha ümid olub, 63-cü ilin atlarına ümid olub. Gələcək deməli avanturist bir qərar verəcək ki, sabahdan gedin bu işləri hərb əməliyyata gedin. Olmaz. İkincisi, ordudakı olqatı da sağlamlaşdırmaq lazımdır. Baxın, necə illərdir bir əskər ölümlərindən danışırıq. Biraz əvvəldən danışdıq, orduda aparılan o cuyən, satqın, xəyanətkar axtarışların nəticəsində işgəncə ilə öldürmələrdən danışdıq. Belə bir olqat var orduda. Orduda da bir korrupsiya şəbəkəsi var. Bunlar ayaqda olan bir vaxtda necə hansısa böyük bir savaşdan söhbət edə bilər? Və nəhayət, ən vacib və qlobal səbəb, açıq danışmaq istəyirəm. Artıq Azərbaycanla Ermənistan arasındakı münaqişəni həlli başqa müstəviyə keçir. Biz əgər Azərbaycanda xalq hərəkatı qalib olacaqsa, xalq hakimiyyəti qurulacaqsa və biz də Avropaya doğru inteqrasiya istiqamətində addımlar atacaqsa, bu Cənubi Qafqaz bütövlükdə Rusiyanın nəzarətindən çıxacaq və Azərbaycan, Ermənistan, Gürcüstan birlikdə Avropa Birliyi ilə sıx tərəfdaşlığa keçəndə artıq Ermənistan məcbur olub, dinc yoluna bizim sərhəd bütövlüyümüzü qəbul edəcək. Baxın, Avropa Birliyinin də, NATO-nun da bütün sənədlərində Azərbaycanın ərazi bütövlüyünə dəstək verir. Hələ Azərbaycanda bu cür korrupsiyoner ailə hakimiyyəti olurlar. Çünki biz çox haqlıyıq. O qədər haqlıyıq ki, hətta Azərbaycan hakimiyyəti bu qədər şəxsən Avropa üçün antipatik olsa da, amma çox haqlı olduğumuza görə biz sərhədlərin dəyişməsindən söhbət getmir. Çünki Avropada sərhədlərin dəyişməməsi çox ciddi bir tabudur. Bu işin arxasında açıq deyək bunu. Avropa Birliyi bütöv durur, amma həm də Avropa Birliyinin əsas aparıcı dövləti olan, motoru olan Almaniya durur. Almaniyanın burada özünün də müəyyən bir xoşməramlı ambisiyaları var. Baxın, Almaniya Avropada müharibənin nəticəsində yeni, deməli, sərhədlərin müəyyənləşməsinin nəticəsində ən çox torpaq itirmiş bir ölkədir. Tarixi torpaqlarını itirir. Hətta Rusiyada da bu saat tarixi torpaqları var. Başqa ölkələrdə də, sərhəd ölkələrində də. Almaniya indi Avropanın ən güclü dövlətidir. Avropa Birliyinin ürəyidir. Və Almaniya haqlı olaraq deyir ki, qardaş, mən bu qədər güclüyəm, amma azı 3-4 dövlətə mən haqlı, özə elə haqlı ki, tarixən onu şübhə altına almaq da çətindir ki, ərazi iddiası ilə əl üzrə bilərəm. Heç mən bunu eləmirəm. Mən bunu eləmirəm. Deyirəm ki, gəlin, bu sərhədləri biz nisbi formaya salaq, hamımız yaxşı yaşayaq. Mən bu yeni qaydalarla yaşayıram. Burada kimsə, balaca bir, özündən razı bir xalq, dirənib ki, yox, mən fərqəsdən torpaq olacaq. Belə şey olar. Ona görə də baxın, Almaniya Bundestagı Azərbaycanın ərazi bütövlüyü ilə bağlı ən prinsipial qərarı vermiş dünya üzrə parlamentdir. Birbaşa Azərbaycan torpaqlarının Ermənistan tərəfindən işğal olunmasını yazıb Bundestagın qətnaməsində. Ermənistandan 200 minlər artıq Azərbaycanlının qovulmasını Bundestagın qətnaməsində salıb, onların geri qayıtmasını tələb edir. İndi Avropanın mərkəzində belə bir ölkə var. Çox təəssüf ki, İlham Əliyev bu resursdan istifadə eləmədi. Niyə görə? Çünki Almaniya paralel olaraq insan haqları da istədi Azərbaycandan və ona görə də İlham Əliyev çıxdı, dedi ki, Almaniya parlamenti özünə nə zənn edir? Heç onu nəzərə almadı. Almaniya parlamenti Azərbaycanın ərazi bütövlüyünə heç kimin vermədiyi bir dəstəyi verirdi. Sadəcə insan haqlarını da dəstəklədiyinə görə, siyasi məhbuslara azadlıq tələb elədiyinə görə, Azərbaycandan islahat istədiyinə görə, dedi, Almaniya parlamenti özünü nəzər edir, hansı ki, böyük bir mexanizm idi, indi nə demək istəyirəm? Biz Rusiyanın nəzarətindən çıxanda, Rusiyada bununla istəyərək, istəməyərək bu reallıqla barışanda, artıq Ermənistan da o xətti gedir, Gürcistan da o xətti gedir. Bu, Cənubi Qafqazın ərazi bütövlüyü, hər üç ölkənin
bu birbaşa tabu olacak. Bunu heç kim poza bilməyəcək. Hər indiki Azərbaycanın dünyada təcrid olunan hökumətinin vaxtında belə Azərbaycanın ərazi bütövlüyünü kimsə mübahisələndirə bilməyibsə, sabah Azərbaycanda xalq hakimiyyəti qurulandan sonra, Azərbaycan dünyada ilim xalqı olandan sonra, əlbəttə ki, Azərbaycanın ərazi bütövlüyü çərçivəsində bütün bu problem, Qarabağ məsələsi həll olunacaq. Bizə nə lazımdır? Bizim bayrağımız orada dalğalanmalıdır. Qarabağ Azərbaycan ərazisi olmalıdır. Qarabağın kənar bütün ərazilər Azərbaycana qayıtmalıdır. Siz fikir verdiniz, bir neçə ay bundan qabaq, Amerikanın Ermənistanda olmuş keçmiş səfirin açıqlamasını verdilər. O çox açıq şəkildə dedi ki, biz başa düşmürük. Bu nə deməkdir? 5 rayon, 3 rayon, 4 rayon, 7 rayonun hamısı. Qarabağdan kənar rayonlar ümumiyyətlə mübahisə verilməkdə olmalı deyil adı. Siz o rayonları tutmuşsunuz ki, Azərbaycanla müəyyən bir danışıq aparasınız. Belə deyirdi, sizə güya ki, Ermənistan belə deyirdi. İndi o Qarabağın taleyi ilə bağlı müəyyən bir kompromis olacaq. Kompromis nədən ibarət olacaq? Biz Azərbaycanın tərkibində Qarabağa hansısa bir muxtariyyət verə bilərik. Amma Azərbaycanın tərkibində və bunu bütün dünya qəbul edir, NATO qəbul edir, Avropa Birliyi qəbul edir. Və bu şərtlərlə mən inanıram ki, artıq Qarabağda daha böyük müharibə ehtiyac olmayacaq. Azərbaycan xalqını şantaj eləmək lazım deyil, Azərbaycan xalqını qorxutmaq lazım deyil. Biz əlbəttə ki, başqa variantlara da hazır olmalıyıq. Azərbaycan ordusu, biz onu xalq hakimiyyətini nəzərdə tuturam, göz bəbəyikin qoruyacaq. Azərbaycanda peşəkar ordunun qurulması üçün bütün lazım işlər görüləcək. Azərbaycanın əskər və zabitləri hər cür qaydı ilə əhatə olunacaq. Azərbaycan ordusu ən müasir silahlarla təmin olunacaq. Azərbaycan ordusunda yüksək qanunçuluq, tamamilə korrupsiyadan uzaq idarə etmə qısa müddətdə bərqərar olacaq. Və Azərbaycan ordusu, Azərbaycanın qeyrətli əskər və zabitləri hər zaman hazır olacaqlar ki, hansısa bir hücuma məruz qalsa biz, torpaqlarımıza əlavə təhlükə yaransa, əks hücumla, sürətli bir əks hücumla torpaqlarımızı azad edirlər. O hüququ bizdən heç kim ala bilməz. Gördüyümüz kimi, eşitdiyimiz kimi Əli bəy Kərimli xeyli arqumentlərlə təsdiq etdi ki, əgər xalq hərəkatı hakimiyyətə gələrsə, diqqət edirək, təkrar edirəm, xalq hərəkatı hakimiyyətə gələrsə, xalq hakimiyyəti qurularsa, artıq Qarabağ məsələsi hərbi müstəvidə yox, siyasi müstəvidə həll olunma mərhələsinə gəlib yetəcək. Arqumentlər gətirir. Almaniyanın fikrini söylüyür, yəni Avropanın. Arqumentlər gətirir. Amerikanın səfirinin ifadələrinə əsaslanır və NATO-ya əsaslanır. Təbii ki, mən söhbətimizin əvvəlində dediyim kimi, mən siyasətçi deyiləm, heç bir siyasi hərəkatın üzvü deyiləm. Özünün də dediyi kimi, Əli bəy Kərimlinin, həmin xalqın bir nümayəndəsiyəm. O cümlədən də Qarabağdan 30 ildir ki, didərgin salınmış milyon yarım Qarabağ didərginlərindən biriyəm. Lakin hər halda mən də oturub düşünürəm. Tərəflərin hamısının dediklərini diqqətlə analiz edirəm və etməliyəm də. Özüm bax bu cür çıxışlardan götürdüyüm belə deyək, arqumentlərin qarşısında özüm-özümə sual qoyuram. Gördüyümüz kimi Əli bəy Kərimli əsaslandı Almaniya dövlətinin Bundestagının qərarına düz deyir, belə bir qərar var.
götürək Almaniyanı. Avropa üzvüdür, Avropa Şurasının üzvüdür. Avropa ATƏT-in üzvüdür. Yaxşı, həmin ATƏT özü Qarabağ məsələsində dayandırmadı mı müharibəni? Dayandırdı. Atəşkəsi nəzarətdə saxlamır mı bu dəqiqə? Saxlayır. Həmin Amerika deyildi mi? Hələ milli hakimiyyət devrində azadlığa dəstək haqqın aktına 907-ci düzəlişi edib Azərbaycanı maddi yardımlardan mərhum edən Amerikaydı. Bu gün də həmin 907-ci düzəliş qüvvədədir. Və Əli bəy Kərimli çıxışından məlum olur ki, cavabından məlum olur ki, bəli, Rusiya istəmir ki, Cənub Qafqaz onun nəzarəti altından çıxsın. Artıq deməsinə görə Gürcüstan tamamilə çıxıb onun nəzarətindən, Qərbə üst tutub, Avropaya üst tutub. Və Azərbaycan da üst tutsa, Qərbi istiqamətinə meyillənsə, heç bir müharibə olmadan Ermənistan devləti məcbur qalıb təklənəcək və torpaqları azad edəcək. İstər-istəməz fikirləşirsən, istər-istəməz fikirləşirsən, Rusiya məcbur qalacaq mı? Dinməz sakit dayanıb baxmağa. Əgər Rusiya dinməz dayanıb sakit baxmağa məcbur qalacaqsa, niyə Suriyada da çəkilib kənardan sakit baxmaq? Həmin Amerikadır, həmin Avropadır, həmin Suriya devlətidir, həmin Suriyadakı diktaturaya qarşı xalqın mübarizəsidir, amma Rusiya oradadır. Çəkilmir. Məcbur qalıb geriyə çəkilmir. Geçək NATO-ya. NATO-nun demokratiya köməyini şəxsən mən gördüm harda? İraqda, Liviyada, Livanda, Səddam Hüseyn devriləndə, digərləri devriləndə. Gəlin baxaq, bugün həmin devlət çevrilişi edilmiş və xalq hakimiyyəti qurulmuş yaxın şərtdə. Necədir vəziyyət? Onu da fikirləşir. Özü dediyi kimi, mənim fikrim heç də xalqı qorxusmaq deyil. Mən bir nəfərəm, xalq mənim sözümdən qorxası deyil. Ya təbii ki, o mənim kimilərini nəzərdə tutmur, Əli Kərimli. Təbii ki, nəzərdə tutur Azərbaycan hakimiyyətini. Lakin, dediyim ki, vətəndaş da istər-istəməz suallar qoyur qarşısında. İstər-istəməz suallar qoyur qarşısında və ən nəhayət xalq hərəkatı qalib gəlsə sual olur. Xalqın hakimiyyəti qurulsa sual olur. Bundan sonra əgər məcbur qalsaq ki, müharibə yolu ilə azad eləyək Qarabağı. Onda eşitdiyiniz kimi deyir ki, təbii ki, biz orduya yenidən nəzər salmalı, onu gücləndirməliyik. Yəni, ordu müəyyən qüvvələrdən təmizlənməli,
ordu yenidən istismara yararlı və keyfiyyətli silahlarla təmin edilməli, ediləcək. Gələcək zamana nəzərdə tutulan sırf nəzəriyyələr və dediyim kimi, Rusiya kimi nəhəng, hegemon, sözün əsl mənasında bespredil bir devlət, özünün maraqlarının, devlət maraqlarının əl çəkəcəkmi? Əgər hər şey deyilən kimidirsə, onda niyə Gürcüstan öz ərazisindən Ermənistanla Rusiya arasındakı magistral yolu keçidi açdı? Aşmazdı da, dərdi mən Rusiyanı saymıram, mən qərb meyilliyəm, məndə demokratiyadır. Milli hakimiyyətin qurulmuş olduğu bir Gürcüstan devlətidir və Rusiyanın müdaxiləsi nəticəsində Gürcüstanın torpaqları parçalanır. Lakin bugün haqq göz qabağında. Bax, belə-belə sualları fikirləşdikcə yenə də görürsən ki, yenə də elə ümid görünmür. Nə deyilirsə illüziya, niyyət, istək, arzu, başqa bir şey yox. Mənsə həmişə kimi yenə də çox narahat oluram ki, buna da deməyə faktım, əsasım var. Rusiya heç də sakit dayanmayacaq. Cənub Qafqazdan əlini götürməyəcək. Fakt sonuncu seçki. Sonuncu seçki məhz Rusiyanın müdaxiləsi nəticəsində Saakashvili komandası seçkidən qaldı kənarda. Rusiya meyilli qüvvələr gəldi hakimiyyətə, bu faktdır. Və Rusiya əgər dünya birliyi qarşısında geri çəkiləcək bir devlətdirsə, onda niyə Suriyadan geri çəkilmir? Niyə Suriyadan geri çəkilmir? Dediyim kimi, həmişə mübahisəli ərazilər çevrilir olur nə? Birbaşa maraqlı devlətlərin döyüş meydanı. Hələ başqa ehtimallarımı demirəm. Birbaşa maraqlı devlətlərin, yəni həmin ərazilərdə maraqlı devlətlərin birbaşa döyüş meydanı. Bəzən birbaşa o devlətin eləsi olur ki, özü girir, öz qoşunu ilə girir. Eləsi də olur ki, özü girmir. Həmin məkanda yerləşən bir-birinə müxalif qüvvələri silahlandırır. Orada istər istəməz neçə illər boyu döyüşlər gedir. Misal, Əfqanistan. Mənim Əfqanistandan qayıtdığım 34 ildir. Hələ mənən də bir 6 il qabaq başlamışdı sonuncu Əfqanistan müharibəsi. 41 ildir ki Əfqanistan torpağı Əfqanistanda maraqlı devlətlərin döyüş meydanıdır. 41 ildir ki Əfqan xalqı o müharibənin içində doğulur, böyüyür, dünyasını dəyişir. Başqa bir söz demədim. Heç kimin də yeritdiyi siyasətə mən heç də kölgə salmadım. Dediyim kimi, tək bir təna insanın fikrinlə heç bir siyasətə kölgəyə düşə bilməz. Lakin
həmin sualları özüm öz qarşımda, sizin qarşınızda qoydum. İmkanı olan, istəyən şəxs paylaşım eləsin ki, qoy, hamı xəbərdar olsun, xəbəri olsun burdan. Ola bilər ki, cəbhəçilərin çoxu bəyənməz mənim bu ehtimallarımı ki, bu lazım deyil. Ay, sən kiminsə fikrini söylüyorsan. Və səmimi olan insan elə fikirləşməz, elə düşünməz. Lakin dediyim ki, bax, fikir verdiniz, Əli Kəlminin dediyini deyirəm. Xalq hərəkatı qalib gəlsə. Xalq hərəkatı. Söhbət Milli Şuradan getmədi. Xalq hərəkatı. O da deyir xalq hərəkatı, bu da deyir xalq hərəkatı. O da çıxır ekranda bunu pisləyir, bu da çıxır onu ekranda pisləyir. Güc xalqdadır, təhlükə altına düşən xalqdır. Mən sözümü dedim, gecəniz xeyrə qalsın, Allah səmimi insanlara can sağlığı versin və Allahdan arzu edirəm ki, kim mənim bu çıxışımı eşitsə, səmimi qəbul eləsin. And olsun, o bizi yaradan Allaha haqqı, mən səmimi dedim. Səmimi, tərəfsiz, qərəzsiz və məntiqli suallar qoydum özüm-özümün qarşımda.